24 iyul tarixində axşam saatlarında təlim məşq uçuşları keçirən Hərbi Hava Qüvvələrinin MiG-29 təyyarəsinin Xəzər dənizində itkin düşən pilotu polkovnik leytenant Rəşad Atakişiyevin nəşi tapılıb. Bunu politoloq Qabil Hüseynli deyib. O vurğulayıb ki, mərhumun nəşi məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinə aparılıb. Hazırda DNT analizi götürülür. Rəşadla vida mərasimi sabah yaşadığı evdə keçiriləcək. Mərhum 2-ci Fəxri xiyabanda dəfn olunacaq. Qeyd edək ki, Qabil Hüseynli sözü gedən təyyarənin pilotu polkovnik leytenant Rəşad Atakişiyevin qaynatasıdır.